özümüzü və insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Uşaq psixoloqu Tünzaliyyə Cəfərzadə növbəti sualı cavablandırır. Uşağın aqressiyasını necə azaltmaq olar? Uşaqlarımız üçün biz özümüzdə terapiya texnikaları olaraq sənət terapiyasından çox istifadə edirik. Bunu valideynlərimiz də evdə istifadə edə bilərlər. Bunun üçün çox mürəkkəb bir sxemlərə ehtiyac yoxdur. Çox sadə, sizə lazım olacaq A4 kağızlar, barmaq boyası, yaxud da ki, rəngli karandaşlar. Bunun üzərində uşaqlarla çəkə biləcəyiniz ən önəmlisi vurğulayım ki, sizin onlarla birlikdə çəkə biləcəyiniz şəkillər daha önəmlidir. Bəzən isə sadəcə onun yanında oturub, məsələn, sizə gəlib deyir ki, mən qorxuram və qorxduğu şeyin şəklini çəkməyini istəyə bilərsiniz ona. Və uşaq onun şəklini çəkdiyi zaman həm siz onun yanında olduğunuz üçün daha da rahatlayacaq, qorxusu azalacaq, aqressiyası zəifləyəcək. Məsələn, bacısını yaxud da ki, qardaşını qısqandığı üçün uşaq aqressivləşə bilər. Bu da valideyn yanaşma tərzindən asılıdır, böyük bir hissəsi. Və burada eləyəcəyimiz şey hər iki uşağı da oturdub onların ikisinin birlikdə gözəl bir fəaliyyət ərsəyə gətirməyinə şərait yaratmaq. Burada plastilinlərdən istifadə edə bilərsiniz. Plastilindən daha möhkəm materiallar var. Onlardan hansısa bir, məsələn, dulusçuluq məhsulları hazırlaya bilərsiniz və s. Yəni, uşağın əlində olacaq vasitələrlə uşaq öz təxəyyülündə canlandırdığı hər hansı bir neqativ mənfi şeyi ələməyə olaraq ortaya qoyduğu zaman onun aqressiyası azalır.